Ramazan ayının başa çatması ilə əlaqədar Azərbaycanda bu gün bayram namazı qılınıb. Saat 8:00-da Əjdərbə məscidində, 9:00-da isə Təzəpir məscidində bayram namazının qılınmasına başlanılıb. Daha sonra dindarlar bir-birlərini bayram münasibətilə təbrik ediblər. 100 minlərlə insan məscidlərə axışaraq namaz qılıb, dualar edib, Allahdan bağışlanmasını diləyiblər. Təzəpir məscidində bayram namazında Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə də iştirak edib.